Təhsil Nazirliyi mayın 10-dan orta ümumi təhsil müəssisələrində təhsil alan yuxarı sinif şagirdləri üçün tədrisin başlanacağı barədə yayılan məlumatlara münasibət bildirib. Bir qaz xəbər verir ki, Nazirliyin İctimaiyyətlə Əlaqələr Sektorunun müdiri Cəsarət Valiyev Trenddə bildirib ki, mayın 10-dan yuxarı sinif şagirdləri Yəni 9, 10 və 11-ci sinif şagirdləri üçün orta məktəblərdə tədrisin başlanacağı barədə hər hansı qərar verilməyib. Təhsil Nazirliyində belə bir məlumat yoxdur. Bu barədə qərarın verilməsi haqqında yayılan məlumatlar həqiqəti əks etdirmir. İnsanları yalnız rəsmi mənbələrin məlumatlarına inanmağa çağırırıq.